Kaş səni görəydim əsrlər əvvəl, gəzirsən Mədinə küçələrində. Bal rəngli gözlərin təbəssüm saçır qəhvəyi Ramazan gecələrində. Kaş səni görəydim əsrlər əvvəl, bir payız gecəsi səcdə zamanı. İpisti evindən pıçıltım ilə göylərə uçuşan dualarını. Kaş səni görəydim əsrlər əvvəl, balaca qızının saçını örürsən, baxırsan güləşən oğullarına, baxırsan, baxırsan, nələr görürsən. Kaş səni görəydim əsrlər əvvəl, çiynində heybələr gecə yarısı, çırpınır sevincdən barmaqlarını, görəndə füqəra yetim qapısı. Kaş səni görəydim əsrlər əvvəl, isinir əlində qılınc qəbzəsi, sevinir ayələr dodaqlarında, səni ifatihənin sirri nöqtəsi. Kaş səni görəydim əsrlər əvvəl, Kufə məscidinə addım atanda, kaş sənə səcdədə kömək edəydim, ağarmış saqqalın qana batanda. Mən kiməm, görməyə o qəlb ardadır. Günahkar ömrümün yarısındayam, sən mənə baxsaydın, pıçıldayardım, elm şəhərinin qapısındayam.